qış və yay aylarında bura turist cəlb etmək üçün evi butulkadan tikib. Evin inşası üçün isə nə az nə çox 70 min butulkadan istifadə edilib. 76 yaşlı Balahmət Xanbabayev butulkadan istifadə edərək özünə qeyri-adi ev tikib. Hamının diqqətini çəkən bu ev 3 otaq, mətbəx və sanitar qovşaqdan ibarətdir. Tikilinin layihəsi də özünə məxsusdur. Söz gedən evin inşasına 16 il öncə başlanılıb. Hazır vəziyyətə gətirilməsinə 4 il vaxt sərf edilib. Evin tikilməsinin isə maraqlı tarixçəsi var. Mən bura gələndə meşələrdə çox butulka var idi, uşaqları. Qırılan var idi, görürsən ki, xoşa gəlməz şeylər, ayağın kəsildi, neydi, qırıqlar. Fikirləşdim və neyin ki, bunlardan bir şey yarataq ki, həmişə təmiz olsun. Həm gələnlərə də belə hadisələr baş verməsin. Başladım, fikirləşdim, planlaşdırdım hamısını. Başladım yavaş-yavaş, üst planı qurub, tikməyə başladım. İndi onun evi Azərbaycanla yanaşı xarici ölkələrdə də tanınır. Navrandakı butulka ev barədə bir sıra əcnəbi telekanallar və internet portalları xəbərlər hazırlayıb. Дверь, окна, стены, крыша – все как в обычном доме, только вместо кирпичей – стеклянные бутылки. Otaqların qızılmasında isə odundan istifadə edilir. Buraya ayda turist çox gəlsə də, qış fəslində isə qonaqlar nadir hallarda üstdür. Gəlir, baxır, hər çəkirlər, çəkir, gedirlər, xoşuna gəlirlər. Yayda görürsək ki, hamısı çıxır, istirahətə gəlirlər olur, onlar istirahət edirlər. Çox gözəldir münasibətlər var, xoşuna da gəlir. Qış fəslində görürsən ki, az gəlirlər. 40 manat, 50 manat məsələn bütün binanı verirəm. Artıq Nabranda qaz xətlərinin çəkilməsinə start verilib. Bu isə növbəti ildən etibarən qış aylarında da turist cəlb etməyə imkan yaradacaq. Gəlmək istəyən, istirahat eləmək istəyən insan bu kənd evi fikirləşirsə müəyyən bir şeylər olmalıdır. Yəni odunun yandırılması və yaxud hansısa bir peçin quraşdırılması, istiliyin yaradılması üçün müəyyən bir tədbirlər görülməlidir. Qış mövsümündə qeyri-adi məkanda dincəlmək istəyənlər Nabran sakininin boş butulkadan istifadə edərək tikdiyi evi seçə bilərlər. Rahim Qafarlı, Tehran Orucuoğlu, Elmar Nəbiyev, Xaçmaz. Yaşı 60-dan çox olan Xaçmaz şəhər mərkəzi stadionunun təmirə ehtiyacı var. Bir vaxtlar Respublikanın Həvəskarlar Liqasında təmsil olunan yerli komanda bu meydanda son rəqiblərini 10 il bundan öncə qəbul edib. 180 min nəfərə yaxın əhalisi olan Xaçmazda mərkəzi stadion 1950-ci illərdən istifadəyə verilib. 60 ilə yaxındır yaradılan meydançanın hazırki durumu isə ürək açan deyil. Ot örtüyünün sıradan çıxması burada məşq edən uşaqların zədələnməsinə səbəb olur. Sürüşkən olur.